Salam, iqtisadiyyat xəbərləri ilə tanış olun. Tarif Şurası dərmanların qiymətinin tənzimlənməsi ilə bağlı ilk iclasını keçirib. Qurum dərman vasitələrinin qiymətlərinin hesablanması üsullarına dair təlimat və bəyannamə formalarını təsdiq edib. Dərman vasitələrinin istehsalçıları və ya onların müvəkkil etdiyi şəxslər həmin bəyannaməni dolduraraq bugündən müvafiq sənədlərlə birlikdə Tarif Şurasının katibliyinə təqdim etməlidirlər.